Polad Həşimov haqqında hazırladığım videonun sonunda bu sözləri demişdim. Mən həqiqətən inanıram ki, bu insanların arasından hələ çoxlu Poladlar, mübarizlər çıxacaq. Amma çox istəyirəm ki, biz həmin qəhrəmanları şəhadətindən sonra yox, Qarabağı geri qaytarandan sonra tanıyaq. Düzdür, vətən müharibəsində yüzlərlə şəhidimiz oldu. Ancaq çox qürur hissi keçirdirəm ki, General-Leytenant Hikmət Mirzəyev haqqında məhz zəfərlə bitən Qarabağ müharibəsindən sonra video hazırlayıram. Onun haqqında danışmadan öncə komandiri olduğu xüsusi təyinatlı qüvvələr haqqında qısa məlumat vermək istəyirəm. Xüsusi təyinatlı qüvvələr ordunun ən elit səviyyəsi sayılır. Orada xidmət edən zabit gizirlər həm fiziki, həm də psixoloji olaraq daha güclü olur. Onlar ordunun görən gözü, vuran qolu, düşünən beyni hesab edilir. Əsas vəzifələri kəşfiyyat və əks kəşfiyyat olan qüvvələr haqda heç yerdə ətraflı məlumat əldə etmək olmur. Çünki məlumatlar məxfi saxlanılır. Təsadüfü deyil ki, ilk dəfə xarici kəşfiyyat xidmətinin yarasa xüsusi təyinatlı qüvvələri Zəfər paradında xalqın qarşısına çıxdı. Halbuki onların kim olduqlarını bilməsək də, uzun müddətdir ki, hamı onlardan danışırdı. Dünyanın ən güclü xüsusi təyinatlı qüvvələrindən biri, bəlkə də birincisi türklərdir. Məhz 1999-cu ildə bu sistem bizim orduda qurulanda da türk qardaşlarımızın təcrübəsindən geniş istifadə olunmuşdu. Vətən müharibəsi göstərdi ki, yaranmasından elə də çox vaxt keçməsə də, Azərbaycan ordusunun xüsusi təyinatlı qüvvələri sürətli inkişaf yol keçib. Təbii ki, onların bu səviyyəyə çatmasında haqqında danışacağım Hikmət Mirzəyevin böyük əməyi var. Adını daha çox aprel döyüşlərindən sonra eşitməyə başladığımız komandan əslən Biləsuvar rayonundandır. Hələ 2003-cü ildə Azərbaycan Respublikasının müstəqilliyi və ərazi bütövlüyünün müdafiəsində xüsusi xidmətlərinə, özünün xidməti vəzifələrini və hərbi hissəyə həvalə edilmiş vəzifələrin yerinə yetirilməsində fərqləndiyinə görə, o vaxtki Ali Baş Komandan Heydər Əliyevin fərmanı ilə İgidliyə görə medali ilə təltif edilib. Bundan əlavə o, vətənə xidmətə görə, Azərbaycan bayrağı ordeni, vətən uğrunda, 3 dəfə hərbi xidmətdə fərqlənməyə görə, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin 10 illiyi yubiley medalı, həmçinin Azərbaycan ordusunun 90, 95 və 100 illiyi yubiley medalları ilə təltif olunub. Hikmət Mirzəyevə polkovnik rütbəsini şəxsən özü təqdim edən Heydər Əliyev, xüsusi xidmətlərinə görə 2002-ci ildə imzaladığı sərəncamla ona general-mayor ali rütbəsini verib. 2016 və 2020-ci illərdə Qarabağda aparılan hərbi əməliyyatların əsas rəhbərlərindən biri olan general, aprel döyüşlərində işğal edilmiş torpaqların azad edilməsində əsas rol oynayan xüsusi təyinatlıların komandiri kimi ölkə başçısı tərəfindən qiymətləndirilmişdi. Həmin döyüşlər artıq az da olsa ordunun, xüsusilə qırmızı beretlilərin gücündən xəbər verirdi. Vətən müharibəsi isə hər şeyi göz önünə gətirdi. Hikmət Mirzəyevin döyüşçüləri öz igid qardaşları ilə çiyin-çiyinə ard-arda vətən torpaqlarını düşməndən təmizləməyə başladı. Qələbə xəbərləri gəldikcə, Ali Baş Komandan onun memarlarını təbrik edirdi. Hikmət Mirzəyev də məhz bu memarlardan biri idi, hətta birincisi. O döyüşlər davam edə-edə rütbə alan yeganə general oldu. Prezidentin sərəncamı ilə general-leytenant ali rütbəsini aldı. Heç kəsin gözləmədiyi halda Şuşa şəhərinin işğaldan azad olunma əməliyyatının rəhbəri də general-leytenant Hikmət Mirzəyev idi. Buna görə xalq arasında o daha çox Şuşa Fatihi kimi tanınır. Ancaq Cəbrail və bir neçə başqa rayonların da işğaldan azad edilməsində böyük xidmətləri olmuşdu. Elə buna görə də prezident tərəfindən Vətən Müharibəsi Qəhrəmanı adına layiq görülən yeganə birlik komandiri oldu. 44 günlük müharibə bitər-bitməz təşkil olunan Zəfər paradında isə 2018-ci ildə olduğu kimi yenə igidləri ilə birgə xalqın qarşısına çıxdı. Ancaq bu dəfə zəfər qazanmış qalib general kimi. Təyinatlı qüvvələrinin hərbi qulusları, gir bunun önündən keçin.